Azərbaycanın Buta Airways aşağı büdcəli aviaşirkəti Bakıdan Türkiyənin İstanbul şəhərinə uçuşlara başlayır. Martın 18-dən etibarən aviaşirkət Bakı-İstanbul-Bakı marşrutu üzrə uçuşları bərpa edir. Bu barədə Buta Airways xəbər verir. Bildirilir ki, ölkədəki epidemioloji vəziyyətlə bağlı tətbiq olunan məhdudiyyətləri və qaydaları nəzərə alaraq aviaşirkət biletləri yalnız iki tarif üzrə, standart və super tarifləri ilə təklif edir. 8 Mart Qadınlar günündə Azərbaycanda avtobuslar işləməyəcək. Nazirlər Kabineti bununla bağlı xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə qərarında dəyişiklik edib. Qərara görə, martın 6-sı gecə saat 12-dən, martın 9-u səhər saat 6-ya dək ölkədə ictimai nəqliyyatın hərəkəti dayandırılacaq. Martın 8-də Azərbaycanda iş günü deyil. Azərbaycan ordusunun hərbçiləri Türkiyədə təlim keçəcək. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, 6 həftə davam edəcək təlimlər üçün Spartaya gələn Azərbaycan ordusunun hərbçiləri havalimanında qarşılanıb.